Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Türkiyədə keçirilən prezident və parlament seçkilərinin ilkin nəticələri açıqlanır. Konkret Az xəbər verir ki, Türkiyə Mərkəzi Seçki Komissiyası ilkin rəqəmləri elan edib. Türkiyədə səsvermə qutularının 100% açılıb. Konkret Az xəbər verir ki, bu barədə Türkiyə Mərkəzi Seçki Komissiyası məlumat yayıb. Son məlumata görə Rəcəb Tayyib Ərdoğan 49,35%, Kemal Kılıçdaroğlu 45%, Sinan Oğan isə 5,22% səs toplayıb. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.